Şəhidlər bizim baş tacımız, and yerimizdir. Hər bir vətəndaş ərazi bütövlüyümüzün bərpası uğrunda canından keçmiş şəhidlərin ruhuna hörmətlə yanaşmalı, onlardan yadigar qalan ailələrin bundan sonraki həyatının problemsiz davam etməsi üçün əlindən gələni əsirgəməməlidir. Bu, əlbəttə ki, dövlət qurumlarının da əsas vəzifələrindən biridir. Bugün belə ailələrdən biri şəhidimiz Malik Əliyevin ailəsinin problemləri haqqında danışacağıq. Əvvəlcə şəhidimiz haqqında qısaca araş verək. 1986-cı il təvəllüdlü Malik Əliyev rütbəcə mayor olub. Vətən müharibəsinin ilk günündən döyüşlərə qatılan hərbiçimiz Füzuli, Hadrut, Cəbrayıl rayonları istiqamətində misilsiz şücaət göstərib. Malik Əliyevin son döyüşü Cəbrayıl rayonu istiqamətində 2020-ci ilin oktyabr ayının 13-də olub. Həmin döyüşdə qəhrəmancasına həlak olaraq şəhadətə yüksəlib. Bugün şəhidimizin anası Məlikə xanımın problemə üz tutma səbəbləri arasında həm təşəkkür var, həm də gilək. Belə ki, bir müddət öncə Real TV-yə kanalizasiya probleminə görə müraciət etmiş ananın həmin problemi artıq həllini tapıb. Real televiziyasına müraciət bizi bildirdikdən sonra bircə gün içində həll elədilər, gəlib çəkib təhvil verib getdilər. Azərbaycan, yəni bütün kanalizasiya işimiz bizim həll oldu. İndi isə gilək haqqında. Məleykə ananın problemi yolla bağlıdır. Daha doğrusu yaşadığı və artıq şəhid Malik Əliyevin adını daşıyan küçənin asfaltlanması ilə. Gediş-gəlişi müşkülə çevirən bu yolun aqibətini yəqin ki kadrlardan görə bilirsiniz. Vəziyyəti şərh etmək isə ananın öhdəsinə düşür. Yasınlar bıncığa 100 metr döncədi. Mənim oğlumun az əməyi yoxdur Azərbaycanda. Mənim oğlum Qaracaq rəisi idi. O böyük rayonların alınmasında onun böyük əməyi var. Otduqları torpağı, udduqları havanı, içdikləri suyu şəhid ailələrinə borcludurlar. 2 maşın kazma, 2 kamaz asfalt nədir? O boyda oğullar itirmişik biz. Gəlir xahiş edirəm, mənim döncəmi asfaltlasınlar. Biz uşağı məktəbə, uşağı aparıb gətirəndə ayağımızı salafan geyirik. Xahişim odur, Real televiziyasından xahiş edirəm. Mənim bu məsələmi də həll eləməyində mənə kömək eləyəsiniz. Söz gedən problemlə bağlı Abşeron rayon Hökməli bələdiyyəsinin sədri Ramil Orucovla əlaqə saxladıq. Bələdiyyə sədri problemin yaxın zamanlarda həll olunacağını və artıq bu istiqamətdə işlər görüldüyünü diqqətimizə çatdırdı. Şəhid Əliyev Malik Təvəkkülovun yaşadığı evin küçəsini artıq Abşeron rayon icra hakimiyyəti başçısının sərəncamı ilə küçəyə şəhidimizin adı verilib. Belə ki, biz də yerli bələdiyyə olaraq öz növbəmizdə küçənin abadlaşdırılması nəzərdə tutmuşuq. Buna əsasən də yaxın bir zaman ərzində biz artıq küçənin gediş-gəlişinin yaxşılaşdırılması məqsədi ilə həmin küçəyə daş çınqılını tökülərək digər abadlıq işlərinin də aparılması tərəfimizdən həyata keçiriləcək. Bu problem həllini tapandan, şəhid adını daşıyan küçə onun adına layiq şəkildə təmir olunandan sonra növbəti dəfə Məleykə ananın ziyarətinə gəlmək ümidi ilə.